Operativ qərargah tərəfindən verilən qərara əsasən karantin rejimi may ayının 4-ünə qədər uzadılmışdı. Amma onu maraqlandıran sual odur ki, karantin rejimi bitəcəyi təqdirdə Bakı və Sumqayıt şəhərlərinə giriş-çıxış bərpa ediləcəkmi? Bu barədə Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin sözcüsü Nuridə Allahyarova ətraflı məlumat verib. Məlumatı dinləyək. May ayının 4-dən etibarən Nazirlər Kabineti yanında operativ qərargahın qərarı olacaqsa ki, daşımalar bərpa olunsun, bu zaman təbii ki, buna uyğun olaraq artıq Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin fəaliyyət planı hazırdır. İlkin şəkildə əsas prioritet təbii ki, Bakı qeydiyyatı olan, Sumqayıt qeydiyyatı olan, iş yerləri Bakıda paytaxtda olan və yaxud da ki, regiondan gəlib region qeydiyyatıda amma paytaxtda qalmağa məcbur olub da indi regiona qayıtmalı olan insanlarla bağlı olacaq. 56 avtovağzal və avtostansiya kompleksinə artıq Dövlət Avtomobil Nəqliyyatı Xidməti tərəfindən tapşırıq verilib ki, bütün avtostansiyalar və avtovağzallar Bakı Beynəlxalq Avtovağzal kompleksinə daxil olmaqla gücləndirilmiş rejimdə çalışmaq üçün hazır olsunlar. Avtobusların sayı artırılacaq. Düşünülə bilər ki, artıq karantin rejimi yumşaldılmağa doğru getdiyi mərhələdə avtobusların salonunda bu nəzərə alınmayacaq. Yox, belə deyil. Şəhərlər arası daşımalarda onsuz da ayaqüstü gedişlər olmur. Yəni bilet alır uzaq bir məsafədə, ona görə də hər kəs. Amma şəhərlər arası daşımalarda da izolyasiya tədbirləri və ara məsafələrin qorunması qaydaları elə əvvəlki qaydada necə idisə o şəkildə də davam edəcək.